Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumata görə martın 8-i gün orta saatlarından başlayaraq martın 9-u səhər saatlarına dək Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri ordumuzun Xocalı və Goranboy rayonlarında yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Təxribatların qarşısını almaq məqsədi ilə bu istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Hazırda qeyd olunan istiqamətlərdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Nazirlikdən bildirilib ki, Azərbaycan ordusu heç bir halda mülki infrastrukturu hədəfə almır, yalnız qanunsuz erməni silahlı dəstələrinin mövqelərinə dəqiq zərbələr indirir. Bugün sosial şəbəkələrdə Qarabağdakı Rusiya sülh məramlarının bir qisminin Laçın dəhlizi vasitəsilə Ermənistan istiqamətində hərəkət etdiyini əks etdirən video kadrlar yayılıb. İddialara görə Rusiya sülh məramlı kontingentinin bir hissəsi Ukraynaya göndərilmək üçün Qarabağdan çıxarılır. Bir digər məlumata görə isə separatçı Denesiryanı bölgədəki kontingentin də bir hissəsi Ukraynaya getməyə hazırlaşıb. Ukrayna kəşfiyyatının verdiyi məlumata görə Denesiryanın bölgə ilə sərhəddə Rusiya hərbi kontingenti cəmləşib, lakin onların hələlik sərhəddi keçməyi müşahidə edilməyib. Rusiya Donetskə İskəndər raket atdı. Məlumatı Ukrayna Milli Polisinin mətbuat xidməti yayıb. Xidmətdən verilən məlumata görə martın 9-unda Kramatorsk istiqamətində Rusiya qoşunları İskəndər kompleksindən raket atıblar. Raket vurulub, onun qalıqları isə Yasnogorka şəhərinin Spichkino stansiyasının ərazisinə düşüb. Məlumatlara görə hələ ki heç bir itki yoxdur. Ukrayna Müdafiə Nazirliyinin verdiyi məlumata görə 2004-2006-cı illərdə Gürcüstanın müdafiə naziri olmuş İrakli Okruvashvili Gürcü könülləri ilə birlikdə Rusiya ordusuna qarşı döyüşmək üçün Ukraynaya gəlib. Nazirlik bildirib ki, artıq keçmiş müdafiə naziri Gürcü könüllərlə birlikdə Ukraynada ruslara qarşı döyüşür. Sabah martın 10-unda Türkiyədə Ukrayna və Rusiya Xarici İşlər Nazirləri görüşəcək. Görüş Türkiyənin Antalya şəhərində baş tutacaq. Ukrayna Xarici İşlər Naziri Dimitri Kubela bildirib ki, martın 10-unda keçirilməsi planlaşdırılan görüş ilk növbədə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun sayəsində baş tutacaq. Görüşün baş tutmasını Rusiya Xarici İşlər Nazirinin sözçüsü Maria Zaxarova da təsdiqləyib. O deyib ki, Lavrov Antalya'ya beynəlxalq diplomatik forma uçacaq və onun Kubela ilə görüşü burada baş tutacaq. Ukrayna Daxili İşlər Naziri Deniz Manastır deyib ki, Ukraynada ölkəni silahla müdafiə etmək üçün yüzlərlə məhkum əfv edilib. Prezident yanında əfv məsələləri komissiyasının hazırda fəaliyyət göstərdiyini deyən nazir əlavə edib ki, komissiya Ukraynanın müdafiəsində iştirak etmək istəyənlər üçün bir sıra əfv aktlarını həyata keçirib. Əfv olunan, silaha sarılan və Ukraynanın müdafiəsinə qoşulan yüzlərlə insan var deyə nazir bildirib. Telegramın qurucusu Rusiyanın Ukraynalıların məlumatlarını onlara verməyini tələb etdiyini bildirib. Bu barədə Telegramın təsisçisi və baş icraçı direktoru Pavel Durov şəxsi Telegram kanalında paylaşım edib. O deyib ki, anasının qızlıq soyadı Ukraynalıdır, Ivanenko və bugünə qədər Ukraynada çoxlu sayda qohumları yaşayır. Ona görə də bu faciəli münaqişə həm onun, həm də Telegram üçün şəxsi məsələ olduğunu bildirib. Pavel öz Telegramında bunları paylaşıb.
Stat. Bəziləri iddia edir ki, Telegram Ukraynalılar üçün daha təhlükəlidir. Çünki mən vaxtilə Rusiyada yaşamışam. Bu insanlara Rusiyadakı kariyeramın necə başa çatdığını deyim. 9 il əvvəl mən Rusiya və Ukraynanın ən böyük sosial şəbəkəsi olan VKontakte-də baş icraçı direktor idim. 2013-cü ildə Rusiyanın Təhlükəsizlik Agentliyi FSB məndən Rusiya pərəst prezidentə, yəni Vladimir Putinə etiraz edən kontaktinin Ukraynalı istifadəçilərinin şəxsi məlumatlarını onlara verməyimi tələb etdi. Mən bu tələbi rədd etdim. Bu səbəbdən də qurduğum şirkətdən qovuldum və Rusiyanı tərk etməyə məcbur oldum. Mən şirkətimi, evimi itirdim, amma yenə olsa bunu təkrar edərəm. Mən onların tələblərinə qarşı çıxanda şəxsən mənim üçün risklər artdı. Mən hələ Rusiyada yaşayırdım və komandam, köhnə şirkətim də həmin ölkədə yerləşirdi. O vaxtdan uzun illər keçib, çox şey dəyişdi. Mən artıq Rusiyada yaşamıram. Orada heç bir şirkət və ya işçim yoxdur. Ancaq bir şey dəyişməz olaraq qalır. Mən nə olarsa olsun istifadəçilərimizin yanındayım. Onların şəxsi toxunulmazlıq hüququ müqəddəsdir. İndi isə həmişəkindən daha çox. Statın sonu. Rusiya-Ukrayna müharibəsi səbəbindən Visa və MasterCard ödəniş sistemləri Rusiyada fəaliyyətini dayandırıb. Nəticədə Azərbaycanın bank kartlarının da Rusiya ərazisində işləməsi mümkünsüz olub. Martın 9-da bir sıra Azərbaycan bankları müştərilərinə bildiriş göndərərək kartlarında olan vəsaitləri ATM-lərdə nağdlaşdırmağı tövsiyə edib. Eyni zamanda nağdsız ödəniş əməliyyatlarını öncədən həyata keçirməyi də məsləhət görüb. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacaq, səhər isə kəsiləcək. Gündüz əsasən yağmursuz keçəcək, şimal qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 4-6, gündüz 8-10, Bakıda gecə 4-6, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə suyunu təşkil edəcək, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında da hava yağıntılı keçəcək, dağlıq və dağətəyi rayonlarda qar yağacaq. Gecə və səhər saatlarında duman olacaq, qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 2-6, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə, şaxta gündüz 3-8 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.